Çəkirsən əziz qardaşım, mənzərəni çəkin, mənə neynirsən? Bu gözəl mənzərə harda var? Birbaşa mənzilin panoraması məscidədir. Xoş gördük hər birinizi, dəyərli müştərilərimiz. Şəxsi öz üçün təmir olunmuş əşyalı super mənzilimiz satışa çıxdı. Bu mənzil nə xoşuma gəldi. Eyvan maşallah çox genişdir, meydançadır. Ayrıca bir otaqdır. Yayda istədiyiniz kimi stolun stolunu qoyub eyvanda naharınızı eləyə bilərsiniz. Keçək mənzillə sizə tanış eləyim. Bax, daxil olduq mənzilimizə. Mənzilimiz 67 kvadratlı, tam əşyalı, A-dan Z-yə hər şey qalır. Plazma televizoru A-dan Z-yə qalır. Bax, əşyalar nədir? Kondisionerdir, birdən ekrana düşməz. Künc divanıdır, oturacağıdır. Mərtəbədə ideal əziz qardaşım. Mərtəbəyə bax, 8-in 6-sı orta mərtəbə, orta blok, qazı, suyu, işığı hamısı var. Panoramanı da çəkdim sizə, təqdim elədim. Eyvanı çox xoşuma, üzr istəyirəm, mətbəxi. Keç əziz qardaşım, çək, paltaryan var, soyuducusu var. Peredelka olsa da qəşəng peredelka olubdur mənzilimiz. Yəni ondan çox şey asılıdır. Peredelkası superdir. Bax, dəhliz hissəsi. İsti sistemi kombidir. Girişdə sağda hamam sanuzeli. Geniş hamam sanitar qovşağı var. Duş kabinə qədər hamısı. Ariston düşə bilər. Köhnə vaxtda, qaz olmayan vaxtda Ariston idi. Hal-hazırda qazı da var, suyu da var, işığı da var, isti sistemi də kombidir. Yataq otağımız normal üsulda. Gözəl bir yataq otağımız var. 67 kvadrat, 8-in 6-sı A-dan Z-yə qalmaq şərti ilə 95 min real müştərisənsə endirim var. Və belə bir şey deyim, alıb kirəyə verməsə istəsəniz 450 manata çox rahatlıqla kirəyə də verə bilərsiniz. Hasar var. Günün istənilən vaxtı baxmaq olar. Alqı-satqı gündə əsas hasar təhvil veriləcək. Bugünlük bu qədər, sağ olun, var olun.